Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramında yenə də xoş gördük sizləri. Bu günlər, yəni may ayı, Azərbaycanın çağdaş tarixində bizim üçün çox özəl bir hadisələrlə zəngindir. Özəlliklə 28 may ərəfəsində bu proqramı çəkirik, amma həm may ayı bizim üçün həm də Şuşa faciəsi də yadda qalır. Yəni, may ayı həm də 12 may 1994-cü ildə Bişkek protokolu ilə yadda qalır. Bunlar tariximizin şübhəsiz ki, qara faciəli səhifələridir. Və 28 may ərəfəsində biz bir daha bu mövzuya, yəni Bişkek protokolunun mahiyyəti, Şuşanın verilməsi, bu problemləri bir daha soyaş proqramında sizlərə təqdim etməklə məqsəd budur ki, son zamanlar Azərbaycanın ərazi bütövlüyü ilə bağlı müxtəlif fikirlər səsləndirilib. Elə bu günlər Avropadakı, yəni Avropada Brüsseldə keçirilən toplantıda, yəni şərq tərəfdaşlıq sazişinə qoşulma məsələsi, Avropa Birliyinə assosiativ sazişə qoşulma məsələsində Azərbaycanın qarşısında ərazi bütövlüyü məsələsi qoyulması məsələsi ortaya çıxdı. Niyə görə bizim ərazi məsələsi, ərazi bütövlüyü məsələmiz məsələmizə bu qədər etinasız yanaşılır dünyada? Bütün bunların səbəblərinə varmaq istəyirik və bugünkü verilişimizdə çox dəyərli bir qonağımız var. Hörmətli professorumuz, tarix elmləri doktoru, Vahid Azərbaycan Milli Birlik Partiyasının sədri və təbii ki, istiqlalçı deputat Hazova Əzimovu bugünkü verilişimizə dəvət etmişik. Hazova müəllim, xoş gördük sizi. Xoş gördük. Hazova müəllim, proqramın əvvəlində də az öncə qeyd etdiyim kimi, may ayında biraz hərəkətli oldu, dinamik oldu. İstər xarici siyasət sahəsində, istərsə də hətta son günlər qonşu Gürcüstan tərəfindən Azərbaycana irəli sürülən, belə deyək, ərazi iddiası. Bakının mərkəzində David Qarec, yəni biz ona keşikçi dağ deyirik, onlar da fərqli adlandırırlar. Gürcüstan torpağıdır deyə bu qədər irəli gələrək Azərbaycanın ərazisinə qarşı, yəni özününküləşdirmə deyilən bir belə həyatsızlıq mı deyim, yəni üzüllük mü deyim. Yəni buna niyə görə Azərbaycan hakimiyyəti bu qədər imkan verir? Və təbii ki, bütün bu problemlərin kökündə də son 25 ildən artıq bir müddətdə Azərbaycan Respublikasının beynəlxalq imicinin necə təqdim olunması dayanır. Və bunların kənarında da biz, təbii ki, bir neçə gün bundan öncə Bişkek protokolunun il dönümünü qeyd etdi. 25 il keçdi, yəni bir nəsil keçdi Bişkek protokolundan. Bişkek protokolu haqqında fərqli fikirlər var, mübhəm fikirlər var. Siz həmin dönəmdə parlamentin üzvü olmuşuz, Azərbaycan istiqlala çatmasında müstəsna rolunuz var və istəyərdim elə Bişkek protokolundan başlayaq. O dönəmi bizim izləyicilərimiz üçün necə təsvir edə bilərsiniz? Əvvələn, mən sizi şəxsən salamlayıram bir gün dəvətə görə və Kanal 13 kanalının, çox nüfuzlu kanalın heyətini, yaradıcı heyətini salamlayıram, uğurlar diləyirəm. Təşəkkür edirəm. Və bütün dinləyicilərə də salamlarımı çatdırmaq istəyirəm, uğurlar diləyirəm. Azərbaycan xalqının bu son 25-30 ildə tali yüklü bir çox problemləri yaranıb. Bu problemlərdən ən önəmlisi, yəni həllini gözləyən ən önəmli problem Dağlıq Qarabağ problemidir. Ancaq həm xarici ölkələrin məkirli planları əsasında, həm də Azərbaycanda xalqın, dövlətin mənafeyinə xəyanət edən müəyyən qüvvələrin köməyi ilə Azərbaycan xalqına qarşı zaman-zaman xəyanətkar planlar cızılıb və həyata keçirilib. Bu Bişkek protokolu da bu xəyanətkar planlardan biri idi. Nə üçün xəyanətkar plan idi? Çünki bu Bişkekdə keçirilən o görüşdə, iclasda məqsəd Azərbaycanın ərazi bütövlüyünün pozulmasını, ölkəmizin
20%-ə qədər torpaqlarının işğal olmasını əbədiləşdirmək və bu səviyyədə saxlamaq, ermənilərə üstünlük vermək, Dağlıq Qarabağ Respublikası adlı qondarma qurumun tanınmasına doğru addımlar atmaq idi. Məqsəd bu idi. Onu deyim ki, mən Azərbaycan Milli Məclisinin parlamentlər arası komissiyasının üzvü idim. O zaman mən həm də çox böyük bir missiya həyata keçirdim həqiqətən. Necə deyərlər, sıfırdan Lənkəran Dövlət Universitetinin quruculuğu ilə məşğul idim. O, rektor idim. Təzə qurulurdu bu, onunla məşğul idim. Doğrudan da həm vaxtım yox idi, həm də mənim Rusiyaya münasibətim bir mənalı olub, yəni mənfi olub Rusiyanın dövlət siyasətinə. Ona görə mənim məsələn bir dəfə də bu parlamentarası komissiyanın sədri də rəhmətli, çox böyük ziyalı, axsaqqal, həqiqətən Afiyyəddin Cəllov idi. Çox gözəl insan idi, vətənpərvər, mərd insan idi. Bu komissiyaya mən də üzv idim. Bir dəfə mənə xəbər göndərdi ki, bəs Sankt-Peterburqda tədbir var, ora bir yerdə gedək. Komissiyanın üzvlərinin hamısını dəvət eləmirdi, indi o mənə xüsusi dəvət eləyirdi. Mən imtina eləmişdim. İkinci dəfə bu indi Milli Məclisin aparatın rəhbəri olan Safov Mirzoy. Mən ona Safov Mirzoy deyirəm, haqlı deyirəm, çünki onun əsl adı, soyadı elədir. Safa Mirzəyev döyür. Bu, mənə zəng vurdu ki, Azərbaycan müəllim, bəs Bişkekdə belə bir tədbir keçiriləcək. Afiyyəddin müəllim xahiş edib ki, sizə də çatdıraq, siz də o nümayəndə heyətinin üzvüsüz. Dedim, yox, mən gedə bilməyəcəyəm, özümü yaxşı hiss edirəm, səhhətim pisdir və s. Dedi, yox, mən o Sankt-Peterburqa gedəndə onu dediyim həll oldu. Amma bu dəfə Afiyyəddin müəllim deyib ki, o mütləq geçsin bizlə bir yerdə. Ona görə özüz ona deyin. Mən gəlin, görüşün, ona özüz deyim. Mən də gəldim, görüşdüm. Rəhmətli mənə göstərdi, dedi, orada mürhüm bir problem həll olunacaq, müzakirə olunacaq. Mən də öz təkliflərimi hazırlamışam, göstərdim mənə təkliflərin adın. Sizinlə getməyiniz yaxşı olar, bir yerdə gedək. Dedim, mən həmişə sizinlə bir yerdə olmağa hazıram, amma bu dəfə gələ bilməyəcəm, işim də çoxdur, səhhətim də imkan vermir. Razılaşdı, dedi, yaxşı, onda getməyin. Onu deyim ki, gələndən sonra yenə məni dəvət elədi özü, Afiyyəddin müəllim, ki, gəl, biz görüşək, getdim. O açdı məsələni, orada nə müzakirə olunub və bu imza atmayıb. Onun səbəblərini dedi mənə. Hətta çıxışını da yazmışdı videoya, göstərdi ki, qulaq as, gör, mən nə demişim. Öyə belə bir ifadə də işlətdi ki, mən hesabat vermirəm. Deyirəm ki, biləsiniz. Bir dost kimi sizə. Bir dost kimi. Ümumiyyətlə də mən indi müxalifətdə bəlkə də professor olan yegan adam idim. Həm də münasibətim, indi mənim həm müxalifət kimi, həm də demokrat bir insan kimi tanıyırdılar, nüfuzum var idi. Dedim ki, biləsiniz. Dedim, düz eləmişsiniz, imza alamamışsınız. Sonra bu ayın 5-də 4-5-i olub iclas Bişkekdə. Afiyyəddin müəllim baxıb ki, bu Azərbaycanın mənafeyi əleyhinə olan bir sənəddir, imza atmayıb. Sonra gəliblər burada Eydər Əliyev tapşırıb Rəsul Quliyeva, çünki indi Ali Sovetin sədri deyirlər, əslində Ali Sovet onda yox idi. Xüsusi konstitusiya qanunu ilə Ali Sovet özünü buraxmışdı. Bütün səlahiyyətini vermişdi Milli Məclisə. Əslində, Milli Məclisin sədri Rəsul Quliyev idi. Yəni, 25-25 paritet əsasında? Paritet əsasında 91-ci ilin deməli, noyabrında bu yeni daimi fəaliyyət göstərən, ilk dəfə Azərbaycanda daimi fəaliyyət göstərən parlament, Milli Məclis yaradılmışdı. O da sədri idi. İndi Rəsul Quliyev baxıb, bu sənəddə iki dənə dəyişiklik eləyib. Birinci, orada belə bir ifadə olub ki,
tutulmuş ərazilər azad olmalıdır. O, onu düzəldib, eləyib, işgal olunmuş ərazilər. Bu, çox düzgün hərəkətdir. İkinci, bir orada məqam da var ki, MDB ölkələrinin sülh məramlı qüvvələri yerləşdirilməlidir. Onu da Rəsul Quliyev eləyib, beynəlxalq sülh məramlı qüvvələri dəyişdirib. Bunu mən müsbət cəhət hesab eləyirəm və həm də o sənəddə, Bişkekdə imzalananda Nizami Bəhmənovun, yəni Qarabağın Azərbaycan icmasının rəhbərinin adı olmayıb. Rəsul Quliyev onun da adını yazıb. Amma onun özü o vaxtı Bakıda olmayıb. Kazimirov da bu həm Rusiya prezidentinin səlahiyyətli nümayəndəsi, həm də vasitəçilik edirdi bu məsələ ilə bağlı. O gəlib mayın 8-də Bakıya. Rəsul Quliyev bu düzəlişləri eləyəndən sonra ondan alıb sənədi uçub Moskvaya. Yəni, Nizami Bəhmənov mətbuatın yazdığına görə, mən şəxsən şahidi olmamışam, o sənəddə imza ata bilməyib. Amma adını Rəsul Quliyev əlavə eləyib bizdəki surətə. Amma əslində bu, Bişkek protokolunu kimlər imzalayıb? İstəyirəm o məqamı deyim, xal da bilsin, hamı bilsin. Deməli, əvvələn bu Bişkek protokolunda o vaxtı deməli BMT deyirəm, bu müstəqil dövlətlər birliyinin parlamentlər arası assambleyasının təşəbbüsü ilə bu keçirilib tədbir. Burada da əsas aparıcı Rusiya idi. Bu bir. İkincisi, burada iştirak edənlər də, imza atanlar da əsas Rusiyanın nümayəndələridir. Bir də Qırğızıstanın, Ali Sovetinin sədri aşağıda imza atanlardandır. Amma əsas imza kimlərindir? Bu maraqlıdır. Və niyyət də bu idi. Əsas niyyətlərdən biri bu idi. Deməli, yuxarıda mən onun əslini görmüşəm. Biz o vaxtı Milli Məclisdə tələb elədik ki, gətirin protokolu, baxay. Gətirdilər, baxdıq. Orada Nizami Bəhmənovun imzası yoxdur, o əsr, Bişkekdə qəbul olunanları deyirəm, qəbul olunan protokolu. Orada yuxarıda üç nəfərin imzası nəzərdə tutulur. Yəni, bu münaqişə tərəfi hesab olunur. Birinci, Azərbaycan Respublikasının Ali Sovetinin sədri, onu əvəz edirdi Afiyyəddin Cəlilov. İkinci, Ermənistan Ali Sovetinin sədri Araraqsyan. Üçüncü, Dağlıq Qarabağ Respublikası parlamentinin sədri Karen Baburyan. Bu üç nəfər yuxarıda adları gedir. Bu nə deməkdir? Yenə deyirəm, bu o deməkdir ki, bu münaqişə tərəfidir. Üç tərəf. Yəni, faktik olaraq Dağlıq Qarabağı da tərəf kimi hesab edilir o. Bəli, o gələcəyəm o məsələyə. Aşağıda Kazimirov və başqa o vasitəçilərin, lap aşağıda da başqa orada iştirak edən, o cümlədən Qırğızıstan Ali Sovetinin sədrinin imzası var. Üç cərgə, deməli, imzalar gedir. Əsas imza, əsas məqsəd o birinci sırada gedən münaqişə tərəfləri məsələsidir. Burada məqsəd o olub ki, əsas məqsəd, ki, Dağlıq Qarabağ Respublikasını da beynəlxalq sənəddir bu. Şübhəsiz. Beynəlxalq sənəddə müstəqil tərəf kimi qələmə versinlər və Azərbaycana bunu qəbul etdirsinlər. Birinci, bu xəyanət burdur. Azərbaycan xalqına, Azərbaycan ərazi bütövlüyünə qarşı. İkinci xəyanət, orada onun məzmununu deyim, ondan ibarətdir ki, orada bu gərginlik azalmalıdır, sülh yolu ilə məsələ həll olunmalıdır, belə ümumi şeylər var. Və orada bir məqam da var ki, o bayaq dediyim, Rəsul Quliyev də orada düzəliş eləyib,
MDB ölkələrinin sülhməramlı qüvvələri yerləşdirilməlidir bu münaqişə zonasına. Bu nə deməkdir? Bu, əslində Rusiya qoşunlarının Azərbaycana yenidən yerləşdirilməsi. 2-ci, 11-ci Qızıl Ordu. Bəli, budur. Nə üçün budur? Həm də mən sizə deyim, hələ 93-cü ilin axırlarında Azərbaycanla Rusiya arasında danışıqlar gedirdi və Rusiya Azərbaycanda yenidən hərbi baza yaratmaq istəyirdi. Bu münasibətlər gedirdi. Ona görə də o vaxtı Azərbaycanda mövcud olan partiyalar dekabrın 7-sində. Dekabrın 7-sində çox kəskin bəyanatla çıxış elədilər. Bu 93-cü ilin dekabrı. 93-cü ilin dekabrın 7-sində. Rusiyanın Azərbaycanda hərbi baza yaratmaq, öz hərbi hissələrini Azərbaycana yerləşdirmək niyyətinə qarşı çox kəskin etiraz bəyanatı verdi partiyalar. Bu partiyalarda Milli İstiqlal, Müsavat Partiyası, mənim rəhbərliyi elədiyim Vahid Azərbaycan Milli Birlik Partiyası, sonra o vaxtı var idi Ana Torpaq Partiyası, indi yoxdur o partiya, Ana Vətən Partiyası, Azadlıq Partiyası, Doğru Yol Partiyası, cəmi 10 partiya, Müsavat Partiyası dedin. Dediniz bəli. Müsavat Partiyası, cəmi 10 partiya bu sənədi etiraz bəyanatını imzalamışdı. Hələ dekabrın 7-sində. Yəni, bu Azərbaycan cəmiyyətinə bəyan edilmiş ki, bəli, belə bir niyyət var, bu danışıqlar gedir. Azərbaycan hakimiyyətinin də meyilli idi Rusiya qoşunlarının Azərbaycana yerləşdirilməsinə. Niyə meyilli idi, Azərbaycan? Meyilli idi, ora gələcəyəm. Tamam. Bundan sonra bu bişkəş protokolu məsələsini ortaya attılar və orada da həmin məqam əks olundu ki, MDB adı ilə əslində Rus qoşunları söhbətidir. MDB ölkələrinin sülhməramlı qüvvələrinin yerləşdirilməsi. Yəni, bu əslində daha dəqiq desə, bu Rus qoşunlarının Azərbaycanda yerləşdirilməsi. Məsələ, sülhməramlı qüvvə adı ilə. Orada o məqamlar öz əksini tapıb. Və bir də bir yerdə qeyd olunur ki, deməli, mayın 8-dən 9-una keçən gecə atəşi dayandırmaq məsləhətdir, çağırırıq. Bu tövsiyə xarakterli bir şeydir. Yəni, bəzən deyirlər ki, güya Bişkek protokolu atəşkəs sazişidir, onunla da bu atəşkəs yarandı və s. Elə deyil, düzdür, orada o dediyim məqam var. Amma sonra atəşkəslə bağlı Ermənistan və Azərbaycan arasında müqavilə bağlanılıb. O artıq onunla müəyyən olunub atəşkəs. Əslində, Hazır Məlim, həmin müqavilədən sonra şəhid olanlarımızın sayı isə ondan az deyil. Yəni, əgər tam atəşkəs idisə, elə olmalı deyil. O, doğrudur, atəşkəs olmasına baxmayaraq, elə o vaxtlar hər gün neçə nəfər şəhid verirdi Azərbaycan əskəri, Azərbaycan ordusu. Niyə israr var idi Bişkek protokoluna o zaman? Əgər bu formal xarakterdir, bircə orada bir nüans var ki, MDB qoşunlarının Azərbaycanda yerləşdirilməsi. Amma bu da reallaşmadı. Niyə israr var idi? Niyə israr var idi? Bunu ki, MDB ölkələri parlament asamblayar. Nə üçün reallaşmadı, ora gələcəyəm. Tamam. Narahat olma. Söhbət ondadır ki, buna bəli Azərbaycanın qeyrətli oğulları ilk növbədə istiqlalçı deputatlar müqavimət göstərdi. Necə göstərdi, onu deyəcəyəm. Çox gözəl. İcazə verin, buna necə deyərlər, yavaş-yavaş gələk bu məsələyə. Deməli, 4-5-də, 5-5-də müzakirə olub, protokol, mən dediyim kimi, hazırlanıb. Gəldi burada 8-də Rəsul Fəddin Cəlilov çox haqlı olaraq etiraz elədi, imza atmadı. 8-də Rəsul Quliyev dediyim o düzəlişlərlə imza atıb, Nizami Bəhmanovun da adını yazıb. Sonra 12-də də bu
təsdiq olunub. Bişkek protokolu. Milli Məclisin o vaxt o istiqlalçı deputatlar olan üzvləri bu məsələni bilib tələb elədi. Parlamentin, Milli Məclisin rəhbərindən ki, bu protokolu gətirin. Gətirdilər, biz gördük həmin danışdığı məqamları ki, bu xəyanət burada Azərbaycan xalqına qarşı xəyanət planıdır bu. Bunu biz gördük. Ona görə ayın 18-də, mayın 18-də bəli, istiqlalçı deputatların ümumiyyətlə orada əksəriyyətin, Milli Məclis əksəriyyətinin tələbi ilə bu məsələnin müzakirəsi, məsələsi iclasda təklif olundu. Çox ciddi müqavimət göstərdilər. Əks tərəf. Bəlkə onlar hakimiyyətə yaxın tərəf. Onlar bəllidir mi? Bu gün də hakimiyyətdə də bəli, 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 bəli. Məsələ onlar bugünləri həm hakimiyyətdədir, həm bəziləri deputatdır, bəziləri çox yüksək vəzifələrdədir, bəziləri milyonerdir, bəziləri milyarderdir. Həmin adamlar. Ora gələcəyəm. Təəzdirirsiniz. Əsas o idi ki, bax, o Milli Məclisin 18 may iclasında istiqlalçı deputatlar Tofiq Qasımov, Etibar Məmmədov, Mətləb Mütəllibli, Sabir Rüstəmxanlı, İbrahim İbrahimli, mən və başqa, hamısı yadımda deyil, çox kəskin etirazımızı bildirdik və tələb elədik ki, bu Milli Məclisin gündəliyinə salınsın, iclasın gündəliyinə salınsın və müzakirə olunsun. Hakimiyyət tərəfdarları isə bu məsələnin gündəliyə salınmasının əleyhinə danışdılar, əsaslandırmağa çalışdılar. Sonra səs vermədə bizim təklifimiz keçdi. 20-nin 16-ya nisbəti keçdi. Dedilər, yox, bu düzəlməyib, texniki səhvdir, nədir, təzədən olsun və s. Nə isə elə elədilər ki, axırda bu məsələnin müzakirə olunmasına imkan vermədilər. Biz bunu bilirdik ki, bunlar belə bir hərəkət eləyə bilər. Həm də Bişkek protokolunun mahiyyətini bildiyimizə görə ona qarşı sənəd hazırladı. Bu sənəd mən hazırladım. Deputatlar adından bu sənədi 15 nəfər imzalamışdı. Həmin sənəddə də Bişkek protokoluna mahiyyəti açılır, göstərilirdi və orada göstərilir ki, qısaca deyirəm, bu protokol Azərbaycan xalqının deməli, mənafeyinin əleyhinədir, torpaqlarımızın işğalını əbədəlləşdirmək məqsədlərinə, Ermənistanın müdafiə məqsədlərinə yönəldilmiş məkirli bir plandır. Və həm də orada qeyd eləmişəm mən, yazmışdım ki, bu Azərbaycan xalqına qarşı xəyanətdir, yazılıb. Həmin bəyanat sonra o həmin günü verdi Tofiq Qasımov bir ağsaqqal kimi bunu oxusun, müzakirə eləməsələr, bizim təkliflərimizi qəbul eləməsələr oxusun və biz tərk eləyək Milli Məclisi. Elə də oldu. Məsələri gündəliyə salmadıqlarına görə Tofiq Qasımov bu bəyanatı oxudu, biz də 15 nəfər tərk elədik. Siz 25 nəfər idiniz demokratik blok, belə deyil. Onun 15-i Milli Məclisin işində iştirakdan imtina etdi. Ya, 15-i, çünki bəziləri orada iştirak eləməyib, həmin gün olmayıb və s. 15 nəfər dəqiqdir ki, o sənədi də imzaladı və Milli Məclisi tərk elədi həmin günü. İndi bu Azərbaycan cəmiyyətində böyük əks-səda doğurdu. O bizim o hərəkətimiz çox müsbət qarşılandı və doğrudan da bizim istiqlal şairimiz, böyük şairimiz, ölməz şairimiz xarıza hər belə məsələlərə çox diqqətli yanaşan adam idi. O bizim o məclisi tərk etməyimiz münasibəti ilə 15-lər poeması yazdı. Doğrudur. 94-ün mayında.
may ayında yazdı, amma çap olunmamışdı. Onu sonra o xəstə idi, bu indi mərkəzi klinika demirik, onda o leçkomissiyanın xəstəxanası idi. Orada xəstə yatanda Mürşid müəllim rəhmətli, o da istiqlalçı deputatımız, o da istiqlal şəhididir əslində. Mürşid Məmmədli ilə gedib ona, mən də getmişəm, dəymişəm, amma o təhlidə bir dəfə gedəndə ona verib bu 15-lər payamasını, üstünü yazıb ona verib ki, tarix üçün bu qalsın. İndi həmin 15-lər payamasının mən bir hissəsini vermişəm bir dəfə, bu müxalifət qəzeti çap edib. Amma tam həcmdə, tam şəkildə bu çap olunmuyor, belə indiyəcəm. İndi oradan biri ki, məqamı mən istəyirəm. Çox maraqlıdır. Yəni, yəqin ki, bizim izləyicilərimiz... Bizim tamaşaçılar da, xalqımız da görsün ki, Xəlil Rıza necə qiymət verir həmin hadisəyə. Həmin dönəm haqqında, əziz izləyicilərin nəzərinə çatdırıram ki, həmin dönəm haqqında çox təəssüflər olsun ki, son 25 ildə kifayət qədər cəmiyyət məlumatlandırılmayıb. Yəni, bizim də bugünkü verilişdə əsas məqsədimiz budur ki, həmin dönəmlərin canlı şahidi, həmin proseslərin fəal iştirakçısı Hacıva müəllimdən o dönəm haqqında daha dəqiq məlumat alaq. Çünki o proseslər bugün də davam edir, bugün də həmin xəyanətlər davam edir, Azərbaycanın ərazi bütövlüyünə qarşı, Azərbaycan xalqının varlığına qarşı, dövlətinin varlığına qarşı bugün də xəyanətlər var. Ona görə ki, biz bilək, tanıyaq, ondan ötürü bugünkü verilişimizi məhz Hacıva müəllimlə bu mövzuya əsir etdik. Buyurun, Hacıva müəllim. Xəlil Rıza Ulutürk. Bu poema genişdir. Mən oradan qısa bəzi məqamları istəyirəm, hörmətli tamaşaçılarımıza çatdırım. Bu yazırdı. Tərk elədi salonu, o ki, biz 15 nəfər tərk elədi, onu deyir. Tərk elədi salonu 15 igid, 15 ər. Bəs kim qaldı salonda? Dəymə düşər, ağcıyər, yalnız icazə ilə nəfəs alıb verənlər. Getdi yurdun özəyi, qaldı damın təzəyi. Getdi zəncir qranlar, qaldı zəncir bəzəyi. Getdi el vüqarını bayrağa döndərənlər, qaldı həmən bayrağı zirvədən endirənlər. İstikürlə oynayıb ocağı söndürənlər. Getdi cəhənnəm içrə oddan oda girənlər, bahadırlar ərənlər. Son damla qanını da ilk səngərə verənlər, qaldı öz millətinə tiryək yedizdirənlər. Hər gün siçovul kimi yüz deşiyə girənlər, getdi vətən uğrunda baş cəhpəni tutanlar, qaldı tüpürcəyi tək öz sözünü udanlar, getdi nur kəşkəşanın 15 altın ulduzu, qaldı zahiran quzu, əslində, ac canavar, Bakıda canı çıxsa, Moskvada canı var. Ardında əli qanlı, neçə-neçə canı var. Getdi günəş dalınca, al qırmızı bir qrup. Qaldı zülmət, necə ki, ərzi şərlə doldurub. Getdi öz ölkəsini ləyaqətə, cürətə, qeyrətə səsləyənlər, qaldı yalnız qarnını otarıb bəsləyənlər, ağabbağa, qapqara, pakə, napak deyənlər, milyonların üstündə gözü ac ləlüyönlər, vicdanını çeynəyən, imanını yeyənlər. Qalxdı ayağa getdi 15 igid, 15 ər, 15-i də ölümə, qələbəyə səfərbər. Nə yaxşı ki, vətəndə bari 15 kişi var, yoxsa günəş sarı köz, ay lap yumurta olar. Allah rəhmət eləsin. Bunun adı da var, Allah rəhmət eləsin. Rəhmətli təkcə gedənlərə yox, həm də qalanlara çox düzgün, dürüst dəyər verib. Yəni, onların kimliyini ortaya qoyub. Bu şehirdən tam bir ay sonra, səhv etmirəmsə, Xəlil Rıza dünyadan köçdü. İyun ayının 24-ü idi, 94-cü il Xəlil Rıza da onun həyatdan köçməsi ilə bağlı müəmmalar idi. Hə,
Biz getdik, ancaq elə belə getmədik. Bizim getməyimiz nə deməkdir? Birinci, biz Milli Məclisi tərk eləyəndən sonra kvorum olmadı. Yetərsə çatmadı. Ona görə bir ay Milli Məclis yığışırdı. İflic olub, Milli Məclis faktiki olaraq iflic vəziyyətə düşdü. Bəli. İflic vəziyyətə düşdü. İflic vəziyyətə düşdü. Heç bir qərar qəbul edə bilmirdi. Yığışdılar, bizim əleyhimizə bəyanat da yazdılar. Bizi çox kəskin, qeyri-ciddi böhtanlara məruz qoydular və s. Amma biz nə edirik? Biz getdik, elə belə getmədi. Biz getdik və Milli Müqavimət Hərəkatı yaratdıq. Bəli. İlk dəfə Azərbaycanda sonra da Milli Müqavimət Hərəkatı yaratmışım. Mən sonraki Milli Müqavimət Hərəkatının da idarə heyətinin üzvü olmuşam. Amma bu ilk dəfə 94-cü ilin may ayında biz Milli Müqavimət Hərəkatı yaratdıq. 15 istiqlalçı deputat və həmin o deputatların bəziləri, məsələn, Etibar Məmmədov, mən və başqaları həm də partiya sədri idi. Bizim partiyalarda cəmi və başqa deputat olmayan adamların da rəhbəri elədiyi bəzi başqa partiyalar cəmi ona qədər partiyada bu Milli Müqavimət Hərəkatına daxil olduq. Biz hər gün yığışıb çox ciddi bəyanatlar verirdik. Xüsusilə o zaman intensiv danışıqlar gedirdi ki, Rus ordusu Azərbaycana yerləşdirilsin. Bunun qarşısını almaq üçün biz bəyanatlar verirdik, etirazlar yazırdıq, mətbuata müsahibələr verirdik və s. Çox gərgin biz iş apardıq. Belə bir şəraitdə, deməli, Məmməd Rəfi, o vaxt müdafiə naziri, Heydər Əliyev göndərmişdi Moskvada, gedib, Rusiyanın Müdafiə Nazirliyi ilə sənəd imzalayacaqdı ki, bəs Rusiyanın hərbi kontingenti gəlib Azərbaycanda yerləşsin. Bu Milli Müqavimət Hərəkatının təsiri altında, onun etirazı altında Azərbaycan hakimiyyəti məcbur oldu və son məqamda Məmməd Rəfi imzalamaya getmişdi Moskvaya. Heydər Əliyev zəng vurdu, Məmməd Rəfini geri çağırdı ki, qayıt... Yəni, baş tutmadı. Baş tutmadı. Milli Müqavimət Hərəkatının gücündən və xalqın bu Milli Müqavimət Hərəkatına verdiyi güclü dəstəkdən hakimiyyət qorxuya düşdü və bu işi dayandırdı. Aydındır. Bununla da biz xilas olduq bu Rusiyanın hərbi... Yəni, sizlərin 94-cü ilin may ayında, baxın, mən düşünürəm ki, bu haqda cəmiyyət kifayət qədər məlumatlanmayıb. Yəni, bu Milli Müqavimət Hərəkatının fəaliyyəti Azərbaycanı yenidən Rusiya boyunduruğuna, Kremlin boyunduruğuna aparmaq üzrə cəhdlərin qarşısında, müqabilində dayanan 15 nəfər haqqında, hətta Xəlilzadənin poeması haqqında belə kifayət qədər cəmiyyətdə məlumat yoxdur. Yəqin ki, bu bir bizim proqramımızda bu mövzuya yeni-yeni müraciətlərin olmasına səbəb olacaq, yəni Azərbaycan cəmiyyətində. Yəni, jurnalistikaya bitərəb baxanlar, Azərbaycanın çağdaş tarixini obyektiv araşdıranlar üçün bir bugünkü verilişimizdə bir mənbə olacaq düşünürəm. Hazım müəllim, biz Bişkek protokolundan danışdıq. Əslində, bugünkü verilişimizdə həmin dönəmin reallıqlarını sizdən öyrənməyə çalışdıq və kifayət qədər də əsaslı şəkildə və detallı şəkildə məlumat veririz, təşəkkür edirik. Bu, 25 il keçdi bu olayın üstündən. Yəni, Azərbaycanın çağdaş tarixinə, müasir tarixinə qara hərflərlə yazılan bir olaydır. Amma siz də qeyd etdiyiniz kimi, bu elə də ciddi icra mexanizmi olmayan bir protokol idi. Amma bütün bununla bərabər onun icra mexanizminin qarşısında dayanan da sizin kimi millət vəkilləri var idi. Amma 25 il üstündən keçsə də bizim torpaqlarımız, yəni Azərbaycan hakimiyyəti bu 25 ildə kifayət qədər də güzəşlər deyilib, Dağlı Qarabağın statusu ilə bağlı, istər Madrid prinsipləri xüsusunda, istər digər danışıqlarda Azərbaycan dövləti, yəni iqtidarı söhbət bundan gedir. Kifayət qədər güzəşdə getməyə hazır olub ki, yetər ki, Dağlı Qarabağ xaricindəki digər rayonlarımız qaytarılsın. Amma bununla belə yenə də qaytarılmayıb. Bunun sizcə səbəbi nədən ibarətdir? Nədir? Nədə görürsünüz? Bu səbəbləri çoxdur. Əsas səbəbi odur ki,
Rusiya Azərbaycanın işğal olmuş ərazilərinin qaytarılmasını istəmir. Bunu bizim xalqımız bir mənalı şəkildə bilməlidir. Və bütün siyasətçilər də bunu dərindən dərk edib, Rusiyanın Azərbaycana qarşı işğalçılıq siyasətini ifşa etməyə çalışmalıdır. Və Rusiyanın Azərbaycan hakimiyyətinə yerləşdirdiyi 5-ci kolon deyirik, bu 5-ci o kəşfiyyatın nümayəndələrinin kimlər olduğunu yeri gələndə açıb göstərməli və onların kənarlaşdırılması, hakimiyyətdən təcrid olunmasını çalışmalı, bu sahədə iş aparmalı. Təəssüf ki, bu sahədə iş aparılmır. Mən yeri gələndə bir neçə adamın adını çəkmişəm ki, bu, məsələn, PKK-çıdır. Oturub Azərbaycanda yüksək vəzifədə. Bu, Rusiya kəşfiyyatının agentidir. Oturub vəzifələrdə. Və Azərbaycan xalqına qarşı xəyanətkar planların icrasında iştirak edirlər. Bu, birinci səbəb Rusiyadır. Amma eyni zamanda qərb ölkələri də Ermənistanın başını tumarlayırlar. Müəyyən qədər açıq olmasa da gizli şəkildə ermənipərəst mövqədən çıxış edirlər. Bir də onlarda belə bir prinsip var da, xalq bu məsələyə öz sözünü desin. Azərbaycan hakimiyyəti bu məsələdə öz sözünü deməlidir və özü, öz taleyini, öz ərazi bütövlüyünün bərpa məsələsini özü həll eləməlidir. Bunu eyhamla açıq deməsələr də, ki, get, heç olmasa antiterror əməliyyatı keçir, amma eyhamla deyirlər. Amma antiterror əməliyyatı keçirmək bütün beynəlxalq sənədlərlə bizim tam haqqımızdır. Doğrudur. Amma Azərbaycan hakimiyyətinin son zamanlar özəlliklə Dağlıq Qarabağ məsələsində daha dişçi siyasətinin şahidi olur ki, həmin siyasətin sonucudur ki, bugün Azərbaycanın qərbində Keşikçi dağ məbədi ilə bağlı illərlə, yəni Gürcistanın varlığında, yəni 2008-ci ildə Gürcistanın yaşadığı ən ağır dönəmdə bir Azərbaycan onun yanında olub. Oradakı hər zaman yarım milyona yaxın soydaşımızı Gürcistanın ərazi bütövlüyünü qorumağa hər zaman buradan çağırışlar olunub. Gürcistanın Abxaziya və Cənubi Osetiya kimi problemlərində hər zaman separatizmi Azərbaycan olaraq qınamışıq, amma bugün Gürcistan sərhədində də bu kimi problemlər yaranır. Gəlib Bakının özündə də belə bir plakat açırlar. Sizcə bu da Azərbaycan hakimiyyətinin qonşularla münasibətində öz problemlərin həllində tutduğu dişli siyasətin sonucu deyilmi? O, siz deyil, həqiqəti deyirsiniz, elədir. Amma mən fikrimi başa çatdırmadan söhbət ondadır ki, nə üçün işğal olunmuş ərazilərimizi azad etmək üçün antiterror əməliyyatı keçirmirik? Nə üçün bu vəziyyət uzun illərdir davam edir? Mən bunun əsas səbəbini dedim ki, bu Rusiyadır. Rusiya imkan vermir. Həm də ona görə imkan vermir ki, onun bir vasitə təzyiqi altında olan, təsir altında olan adamlar Azərbaycanda mühüm vəzifələrə yerləşdirilib və onların əli ilə də bu işləri pozurlar. Azərbaycan xalqının hətta mübarizə əzmini pozmaq üçün çox ciddi iş aparırlar. O xalqları sülhə hazırlamaq məsələsi zadı. Bu, elə belə məsələ deyil. Bunlar qəsdən olan məsələlərdir ki, Azərbaycan xalqını tamam ruhdan salsınlar, onun müqavimət əzmini qırsınlar, onun mübarizə əzmini qırsınlar. Dağlıq Qarabağdan bir növ Azərbaycan xalqını bəziləri inandırırlar, hətta ki, vaxtı ilə də olub Zəngəzur işğal ediblər, İrəvanı özlərinə, öz torpaqları kimi qatıblar, indi də paytaxt edir və s. və s. Yəqin ki, ilə Qarabağda bir dəfəli əlimizdən çıxıb. Hətta bizim bu saat mətbuatda çıxış edən bəzi jurnalistlərimiz də bu cürə açıqlamalar verirlər. Bu nədir? Bu, qəsdən olan anti-Azərbaycan, anti-milli siyasətin təzahürləri, əlamətləridir. Ancaq, yenə deyirəm, burada təkcə Rusiya və yaxud Ruspərəstlərin məsələsi deyir, o günahı deyir. Burada dediyim kimi, qərb ölkələrinin də günahı var. Burada Azərbaycan cəmiyyətində aparıcı rola iddia edən və
bəzi müxalifət partiyalarının, özünü müxalifət hesab eləyənlərin də payı var, günahı var. Bunu onların günahı nədir? Onların günahı odur ki, bəziləri prezidentin köməkçi Əli Həsənovun diktəsi ilə hərəkət edirlər. Açıq demək lazımdır, bəsdir. Bəli, Qarabağdan danışırlar çox pafoslu, çox gözəl, tələblər, hətta hakimiyyətə deyirlər ki, biz tələb verməliyik ki, müharibə eləsin, müharibə deyirlər. Mən müharibə sözü düzdür, o yalandır. Biz azad. Müharibə eləsək, gərək Ermənistana müharibə elən eləyə, bunu da bütün dünya bizim əleyhimizə çıxar. Burada müharibə lazımdır. Dedim yenə deyirəm, bütün beynəlxalq sənədlər imkan verir ki, biz ölkəmizin ərazisinin bir hissəsini işğal olunan ərazidə separatçı terroristlər fəaliyyət göstərir. Separatizm, həm də terrorizm deməkdir. Doğrudur. Beynəlxalq sənədlər bunu belə görür. Və biz həmin separatçı terrorist qüvvələrə qarşı antiterror əməliyyatı keçirib öz ərazimizi azad eləməyimiz bizim tam hüququmuzdur. Buna heç bir xarici qüvvə etiraz eləyə bilməz. Artıq Dağlıq Qarabağ ərazisində narko biznesinə də məşğul olunması sözü oldu. İcazə ver, qoy fikrimi tamamlayayım. Buyurun. Amma bunu, bu fikri, bu bəzi partiyalar ki var, döşünə döyür ki, biz danışırlar, eləyirlər, sənədləşdirmirlər. Məsələn, nə eləmək lazımdır? İcazə ver, mən bunları deyim. Məsələn, siyasi partiyalar, özünü demokratik qüvvə kimi təqdim eləyən bütün siyasi partiyalar və Azərbaycan cəmiyyətində xalqın vətənpərvər görkəmli ziyalıları var, alimləri var, jurnalistlər var, qeyrətli, vicdanlı. Hamısı, tanınmışları mən xüsusilə nəzərdə tuturam. Hamısının imzası ilə Azərbaycan hakimiyyətinə bir tələbnamə göndərmək lazımdır ki, təxirə salmadan antiterror əməliyyatı başlar. Bu bir. İkinci, yenə də həmin dediyim qüvvələr, partiyalar və başqa görkəmli insanlar, tanınmış insanlar sənəd hazırlamalıdır beynəlxalq təşkilatlara. Azərbaycanın haqlı mövqeyini ortaya qoymalıdır və tələb eləməlidir ki, siz ermənipərəst mövqədən əl çəkməlisiniz, ermənilərin, nə bilim, sülh hazırlamaqdır. Ancaq bu məsələ sülh yoluna həll olmasa bu nağıllara son qoymalısınız. Azərbaycan xalqına kömək eləməlisiniz və Azərbaycan hakimiyyətinə də təsir göstərməlisiniz ki, antiterror əməliyyatı ilə öz ərazisini azad eləsin. Biz beynəlxalq təşkilatlardan bunu tələb eləməliyik. Doğru. Yoxdur belə bir sənəd. Mənə göstərin belə bir sənəd son illərdə. Qabaqlar mən yazmışam. Bəziləri hətta imza atmaqdan yayınıb. Nə üçün yayınıb? Çünki Minsk həmsədri ölkələrini orada tənqid, irad var. Bunlar da bəziləri Amerika səfirliyi ilə istəmirlər münasibətlərini korrasınlar və yaxud ki, başqaları ilə. Ona görə də sənədi imzalamaqdan yayınırlar. Bu, mən hesab edirəm ki, bu məsələ ciddi məsələdir. Bu, vətən, torpaq məsələsidir. Vətən bizim qeyrətimiz, namusumuz, həyatımız, bugünümüz, gələcəyimizdir. Biz gələcək nəsillər qarşısında borcluyuq ki, vətənimizi işğaldan azad eləyək. Buna müxtəlif bəhanələrlə yayınan adamları da biz barmaqla göstərməliyik, deməliyik ki, baxın, bəsdir, möhtəkirliyi eləyirsiniz, siyasət möhtəkirliyi. Bundan son qoyuruz. Bunları da tələb eləməliyik və yenə deyirəm, müxalifətin günahı azdır. Özünü yəni müxalifət kimi təqdim eləyən. Bax, Qarabağ Komitəsi neçə ildir fəaliyyət göstərir, çox gözəl tədbirlər keçirir, çox gözəl çıxışlar olur. Alqışlayıram, amma mənim dediyim sənədləri ortaya qoymurlar. Hə. Niyə? Çünki Əli Həsənov imkan vermir, icazə vermir bunlara. Mən bunu açıq deyirəm. Əgər mən səhv eləyirəmsə, qoy bir dənə yaxşı sənəd hazırlasınlar, lab istəyirlər, mən hazırlayayım. İmza atsınlar. Lazımı yerlərə göndərək, mən də durum hamısından üzr istəyim ki, səhv eləmişəm. Amma eləməyəcəklər. Mən bilirəm, eləməyəcəklər. Hər halda, Hacıva müəllim, ölkədə bu Qarabağla bağlı son aylarda təşkilatların sayı da çoxalıb. Yəni, paralel fəaliyyətlər göstərirlər, amma əslində hədəf
birdirsə, onların birləşməsi üçün təbii ki, mümbit şərait var, çünki Qarabağ faktoru var. Qarabağ faktoru ilə bağlı hər kəsin bir araya gəlməsi vacibdir və labüddür. Amma məsələ bundadır ki, bizim də müşahidə etdiyimiz kimi, müxalifətin mitinginə icazə verməyən hakimiyyət, hətta Qarabağla bağlı belə etirazlara icazə vermir ölkədə mitinglərin keçirilməsinə. Yəni, hakimiyyət bununla bağlı olduqca bir mənalı şəkildə Qarabağ məsələsinə olan münasibətini də ortalığa qoyur. Mən verilişimizin sonunda bununla bağlı sizə sual verəcəkdim. Əslində, özünüz qeyd etdiniz ki, nə etmək lazımdır? Çünki mən istəmirəm, bugünkü verilişimiz, biz biraz problemlərimizdən danışdıq, Bişkek protokolundan danışdıq, Şuşanın xaincəsinə işğal olunmasından danışdıq. Amma mən istəyərdim ki, sonda bir aqsaqqal kimi, bir dəyərli soydaşımız kimi, professor kimi, siyasi xadim kimi və istiqlalçı deputat kimi millətimizə bu problemlərin həlli yollarını siz bir daha qeyd edəyəsiniz, əgər qeyd etmədiyiniz nüanslar varsa. Çox gözəl sualdır. Mən, Rüfət bəy, sizin bu Facebookdakı səhifənizdə ardıcıl olaraq hər gün dəfələrlə vətən, vətən deyib yazılı, gözəl, dürüst, məqsəd yönlü yazılarınızı oxuyuram. Mənə ləzzət eləyir və mən də heç olmasa bəyənmə eləyirəm ən azı. Başqaları da elə. Bu çox gözəl. Belə adamlar çoxdur. Belə ziyalılarımız çoxdur. Vətən üçün canını fəda eləmək istəyən insanlarımız çoxdur. Bu yaşlı nəslinin içində də var, gənclərin də içərisində var. Xalqımız hər şey hazırdır. Amma təşkilatlanma məsələsi zəifdir. Mən birinci xalqımızın təşkilatlanmasını istəyirəm. Bu möhtəkirlik edən siyasətçilərə inanmasınlar. Əsl milli mövqədə duran, əsl düzgün tələblər qoyan və bunun üçün ardıcıl şəkildə mübarizə aparan adamların arxasına keçsinlər. Birinci budur mənim arzum. İkincisi təşkilatlanma da siz deyirsiniz ki, Qarabağla bağlı hamı bir yerdə olsun. Hamı ruhən, mənən, məqsəddə bir yerdədir. Yəni, vahid platformadır. İki təşkilat olar, lap belə 10 təşkilat yaratmalıyıq Qarabağla bağlı. Nə olmasın ki? Amma bir-birindən rəqib yox. Rəqib yox, rəqib söhbəti yoxdur. Hamısının məqsədi eyni olmalıdır. Amma yeri gələndə bir yerdə birləşib, ümumi bir forum keçirib, orada da mühüm sənədlər qəbul eləməliyik. Mənim dediyim o istiqamətdə təkrar eləmək istəmirəm. Amma mən bunu görmürəm. Yoxdur belə sənədlər. Nə tapşırıb? Əli Həsənov, yenə deyirəm, prezidentin köməkçisi, bizim bu ideoloji məsələlərə, ictimai-siyasi məsələlərə çox belə Rusiya mövqeyindən çıxış edərək yanaşır və bu mövqədən də bu bəzi partiyalara təsir göstərir, onları öz təsiri altında saxlayıb. Onlara imkan verir danışmağa, danışın, amma sənədzad yazmayın. Bu tapşırıq var. Mən açıq deyirəm və bəsdir. Bəsdir, biz buna dözdük. Ona görə dediyim sənədləri əgər hazırlamayacaqsa, tələblər rəsmi şəkildə, bütün dünyada siz bilirsiniz, hər şey sənədlə, hesabatla həll olunur. Danışır, öz övünün içində danışırsa nə olsun? Doğru. Bunun elə bir təsiri yoxdur axı. Biz 30 ildir danışırıq. Elə böyük tədbirlər keçirmişik, elə gözəl nisqlər eləmişik, elə böyük mitinglər eləmişik, elə gözəl orada fikirlər, tələblər qoymuşuq. Bunların effekti var, demirəm, bunlar lazımdır, olsun. Amma əsas müəyyən orqana, hakimiyyətə, dediyim başqa beynəlxalq təşkilatlara, BMT-nin Təhlükəsizlik Şurasına, niyə biz məktub yazmırıq ki, 4 qətnamə qəbulləmişsin 93-də, niyə onun icrasını həyata keçirmirsən? Tələb eləmişik? Yox. Bunlar eləməliyik biz. Bunları əgər eləsək, inanın, əslində bu Əli Həsənov, deyirəm də, Rusiyanın tapşırığı ilə oturur durur. O da bəzi partiyaları idarə edir, imkan vermir ki, bu adamlar da, bu partiyalar da bu məsələdə ciddi mövqədən çıxış eləsinlər. Amma əslinə qalsa, Qarabağla bağlı
əgər Azərbaycan cəmiyyətinin o üzdə olan siyasi partiyalarda deyirəm, demokratik düşərgədə olan qüvvələr, ziyalılarımız, jurnalistlərimiz böyük bir qüvvə sənəd yazıb təqdim eləsə, bu hakimiyyətin də xeyrinədir. Doğru. Yəni, hakimiyyətin də... Hakimiyyətə də bir cəsarət verər təbii yox, ki, məsələn. Yox, danışıqlarda, hakimiyyətin də mövqeyini möhkəmləndirmiş olur. Deyir, görürsünüz, xalq bunu tələb edir məndən. Xalq sizdən də tələb eləyib, yazıblar sizə məktublar, tələb eləyirlər. Başqa yolu yoxdur bunun, görürsünüz, xalqın mövqeyi budur. Amma çox təəssüf ki, çox təəssüf. Xalqı təmsilini kim eləyir? Hakimiyyət bir tərəfdən, bu tərəfdən də müxalifət, demokratik qüvvələr, mətbuat və vətəndaş cəmiyyəti institutları. Vətəndaş cəmiyyəti institutları. Amma bunların mövqeyi dünyada bilinmir. Bilinmək üçün yenə deyirəm, sənəd lazımdır, sənəd göndərib tələb eləmək lazımdır. Biz bu yolu getməliyik. Yoxsa öz evimizdə oturub danışırıq filan, çoxu da mən sizə deyim, o danışanlar populist adamlardır. Yəni populist bu mənada ki, hələ özünü biraz vətənpərvər göstərmək demirəm, vətənpərvərdir, olsun. Amma əslində, real bu problemlərin həlli yolunu ya bilmirlər, ya da istəmirlər. Cəsarətləri ya çatmır, ya da ki, mühakimələri... Biz də bu verilişin imkanlarından istifadə edirik, Kanal 13 televiziyasından, Soydaş proqramından, çox dəyərli Hacıvan müəllimin hüzurunda. Həmin bu prosesdə olan hər kəsi Qarabağ məsələsində cəsarətə dəvət edirik. Elə beləcə də bugünkü proqramımızı sona çatdırır. Hacıvan müəllim, çox sağ olun. Əla, bu verilişinizə gəldinizə görə. Axırda bax, dəvəti sizin çox dəyərli bir fikir oldu. Mən də hamını və sizin hamınıza təşəkkürümü bildirirəm. Bir daha bu Kanal 13-ün kollektivinə təşəkkürümü bildirirəm məni dəvət elədiyinizə görə və xalqıma öz haqqını müdafiə əzmini azaltmamaq, əksinə günü-gündən artırmaq, təşkilatlanmaq Azərbaycan xalqının haqlarını həyata keçirməyə çalışmaq üçün qüvvələrini birləşdirməyə çağırıram. Və inanıram ki, inşallah xalqımız təşkilatlansa, qüvvələrini birləşdirsə, bütün demokratik qüvvələr bir araya gəlib düzgün mövqədən, vicdanla, qeyrətlə bu məsələlərin həll olunması üçün çalışsa, biz qələbə ilə yaxın vaxtlarda problemlərimizi, tali güclü xalqımızın problemləri həll edə biləcəyik. Buna görə hamıya uğurlar, can sağlığı arzuyurlar. Çox sağ olun, Hacıvan müəllim. Əziz izləyicilərimiz, bir daha nəzərinizə çatdırıram ki, Soydaş proqramının bugünkü qonağı, hörmətli ağsaqqalımız, professor, dəyərli soydaşımız Hacıbaba Əzmov idi. Sağ olun, sağlıqla qalın.